Ali, bu bela 213 çekti. 214. Demek 214'te diyor ki 10 saniyelik video failin yaddaşı 400 megabayttır. Bu video failin her kadrı 256 vurusu 1024 noktadan ibarettir ve 16 renk derinliğine sahiptir. Video failin her saniyesinde değişen kadrların sayını müəyyən edin. Bu tip meseleye biz baktıkta məlumdur ki, bütün verilenleri belə deyək, bir-birinə vurup həcmə beraber eləməliyik. Burada 10 saniye sözü işlettiyiz. 10 saniye vurulsun, 256 vurulsun 1024 nöqtəni, 2 üstü 8 vurulsun 2 üstü 10. 16 renk dərinliyi dediği üçün, renk dərinliyi, renk tərtibi eyni olur. Palitranı vermediği üçün elə sadəcə 16'ın özünü 2 üstü 4'ü götürürük. Bizden kadrların sayını soruşur. Kadrların sayı olsun x, beraber de həcmimizi verir nə? 400 megabayt. Ama biz burada bakın, 16 renk dərinliyi, renk dərinliyinin ölçü vahidi nədir? Bitlə olduğu üçün bu tərəfdə mütləq bitə çevirməliyik. 2 üstü 23'e vurmalıyıq. Və yaxud da ki, bu 16'nı kilobayta çevirməliyik, o çox çətin olardı, ama bu çox rahat olar bu formada. Buradan sadəcə x-i tapırıq. X bərabərdir 400 vurulsun 2 üstü 23 bölünsün 10 vurulsun 2 üstü 8'den 2 üstü 10 bizə verər 2 üstü 18, bu da 2 üstü 22. 22. Bunlar ixtisar gedər. Burada bir dənə 2 qalar. Burada 5 qalar. Burada 1 qalar. Bunda cavabı olar 80. B variantı. Yağınca aydın olur. Aydın olmayan hissələrdə suallarınızı verə bilərsiniz. 215'ten 216'ını kesek götürək. Bəli, bunların izahı var müəllim. İndi belə deyim. Olar ki, siz sonra əvvəlki videoya baxarsınız, yoxsa burada izah mı edək? Zəhmət olmasa siz baxarsınız. Əgər yenidən anlaşılmayan bir şey olsa, deyərsiniz, yenidən izah verirəm ben. Deməli, 20 saniyəlik video failin yaddaşı 1000 megabayttır. Bu video failin her kadrı 512 vurulsun 1024 nöqtədən ibarətdir və 32 renk dərinliyinə sahibdir. Video failin her saniyəsində dəyişən kadrların sayını müəyyən edin. Yenə eyni qayda ilə 20 vurulsun 209 vurulsun 210 vurulsun 32 vurulsun x. Bəli, indi 32 frama yazdım ki, renk dərinliyinin gəldiyini bilinsin deyə. Bərabərdir 1000 vurulsun 2 üstü 23. Yenə də bitə çevirməliyik mütləq. Yenə buradan x bərabər olur 1000 vurulsun 2 üstü 23. Aşağıda 20 vurulsun. Baxın, 2 üstü 10 ilə 2 üstü 5, 2 üstü 15 eləyər. Belə üstünə xətt çəkirəm bilinsin deyə. Bu da 2 üstü 9, 2 üstü neçə eləyər? 24. Bunlar ixtisar gedəndə burada bir dənə 2 qalar. Burada 1000 bölünsün neçə? 40. Bunlar da ixtisar gedər. 100-ü də 4-ə böləndə 25. D variantı. Kimə aydın olmursa desin zəhmət olmasa. Yəni sadəcə bu tiplərdə verilənlərin hamısını bir-birinə vurub həcmə bərabər eləməliyik. Və yaxud da bizə hamısını verib həcmi soruşsa da elə bir-birinə vurub sadəcə bərabər işarəsi yazıb həll edirik. 32 saniyəlik video fail 20 kadr saniyə rejimindədir. Bu video failin hər bir kadrı 256 vurulsun 512 nöqtədən ibarətdir və 80 megabayt həcmindədir. Video failin rəng çalarlarının sayını müəyyən edin. Baxın, bu biraz çaşdırıcıdır. Niyəsini deyəcəm indi. 32 saniyə 2 üstü 5 vurulsun 20 vurulsun 2 üstü 8 2 üstü 9 bəli vurulsun x bizden renk çalarını sorur. X bərabərdir 80 yenə vurulsun 2 üstü 23'e.
Yine X1'dan beraberdi. 80 vurulsun 2 üstü 23. Ya burada yine hesaplayırıq. 2 üstü 8 ve 2 üstü 9 neçə eləyir? 2 üstü 17. Bu da 5. 2 üstü 22. 20 vurulsun 2 üstü 22. Bunlar ixtisar gedər. Burada bir dənə 2 qalar. Bunlar getdi. Cavab qaldı 8. X bərabər 8. Amma bu bizdən rəng çalarını soruşur. Bizim tapdığımız rəng dərinliyidir. Rəng çaları neydi? P bərabərdi. 2 üstü D idi. Düzdür mü? Biz D-ni tapmışıq. D-miz 8 olanda 208, P-miz palitra sayımız neçə olur? 256 C variantı. Deməli, biz neçəyə baxdıq? 216-ya da baxdıq artıq. 217. Üçünde şey bunların. Deməli, grafik təsvir 256 vurulsun 5 sonki səhifədən ibarətdir. Yəni nöqtəni deyil, yəqin ki bu səhv düşür. 256 rəng çalarına malikdir. Grafik təsvir yaddaşda saxlayan zaman 20% sıxlaşdırılaraq yaddaşda neçə kilobayt yer tutar. Biz birinci bu tipli məsələləri həll ediyəndə birinci verilmiş faylının özünün yaddaşını tapmalıyıq. Nə qədər yaddaş həcmini tapmalıyıq daha doğrusu. 256 vurulsun 5 sonkini. 2 üstü 8 vurulsun 2 üstü 9 yaza bilərikmi? Və 256 rəng çalarına deyir malikdir. 256 rəng çaları olanda dərinliyimiz nə olur? 8 bit. 8 bit. İndi bir dəqiqə bunu belə bu formada yazaq, darıxmayın. 2 üstü 8 və 2 üstü 9 neçə verir bizə? 2 üstü 17. Bu da 2 üstü 3 deməkdir. 2 üstü 20 bit. Bit. Bizdən kilobaytdan soruşduğu üçün kilobaytı 2 üstü 20-ni kiçikdən böyüyə bölürdük. Neçəyə bölməliyik? 2 üstü 13-ə. Cavabımız qalır 128 kilobayt. Bizdən soruşur ki 20%-də sıxlaşıbdır. Bax sonra 128 indi burada tənasüb qurur. 128 100%-dır. Bəli, bunun 80%-ni tapırıq. Biz doğru cavabı alırıq. Bu formada tənasüb qurmaq olar. Bir də iki mərhələli qurmaq olar. Çaşırıqsa əgər yazarıq ki 128 bəli 20%-ni tapırıq buradan. Sonra 128-dən aldığımız cavabı çıxırıq. Amma bu yol biraz iki mərhələlidir. Bu çox sadə bir mərhələdir. X bərabərdir. 128 vurulsun 80, bölünsün 100. Baxın burada deməli bunlar ixtisar gedər. Deməli burada da yağın ki kəsir cavab alınacaq. Bir dəqiqə kalkıda istifadə edək. 128 vurulsun 8. Bölünsün 10. 102 tam, onda 4. B variantı. Bəli. Buyurun. Baxın, 2 üstü 20 bit aldıq cavabı. Ha, sonra bunu bizə kilobaytla soruşur. 2 üstü 20 biti de kilobayta çevirəndə 2 üstü 13-ə bölürük. Qalır 2 üstü 7. 2 üstü 7 de 128 deməkdir. Bəli. Biraz mouse'un yerini rahatlığı bugün. Ona göre rahat yazabilirim. Deməli, buralar seç. Deməli 218 deyir ki, DSL bağlantıda verilənlərin ötürmə sürəti 1 megabit saniyə təşkil edir. Faylın ötürülməsi 3 dəqiqə vaxt tələb olunursa, faylın ötürülməsinə 3 dəqiqə vaxt tələb olunur. Həmin faylın həcmini megabaytla müəyyən edin. Deməli, burada nədir? Bir saniyə üzrə hesab edin.
Deməli, DSL bağlantıda verilənlərin ötürülmə sürəti 1 megabit saniyə təşkil 1 megabit bu deməkdir ki, yəni 1 saniyəyə ötürür. Və tənasib qururuq burada. Bizdən soruşur ki, 3 dəqiqəyə. Bax, bir dənə yazaq müəllimə ki, bilək ki, digər müəllimlər də bilsin ki, aradan. Baxın, dəqiqə baxın, burada saniyə var. Fikir verin, ölçü vahidlərini. Bax, nə tər ki, kilobaytla biti qarşı-qarşıya qoymaq olmur. Və yaxud da digər ölçü vahidlərinin qarşı. Bax, burada da eyni ölçü vahidləri eyni olmalı. 3 dəqiqə deyir, düzdür mü? Bu 3 dəqiqəni saniyədən yazmalıyıq biz. 3 dəqiqəmiz saniyədir. 180 yazmalıyıq. Burada x. 3 dəqiqə nə qədər saniyə. Üzr istəyirəm hesab edeyim. Bir dənə buna cavab yazmalıyım. Bəli. Deməli buradan tapırıq x-i. X bərabərdir 180 megabit olur, düzdür mü? Megabit. Bizdən amma megabayt soruşur. Bitdən bayta keçən zaman 2 üstü 3-ə bölürük, düzdür mü? 2 üstü 3-ə 80 8 deməkdir. Dəqiqə bölək bunu da. Hə, böldüz. 8 22 tam onda 5. C variantı. Modemin sürəti 28.800 bit saniyə olarsa, 1 saniyə ərzində nə qədər informasiya ötürmək olar? Baxın, sadə şəkildə verifdir. Sadəcə bitlə verifdir. Cavablar byte, kilobyte, sonra megabyte-dır. Birinci bunu bitdən byte-la tapaq birinci. Bax, çox sadə. Kalkulyator açaq. 28.800 bölünsün 8-ə. Baytla tapma. 3600 bayt. Cavabımız A variantı. Cavabımız A variantı. Hansın? 219'u. Elə deyən siz idiniz müəllimə, baxa baxa qalmışam deyən, yoxsa başqa müəllimdən sual verirdim. Deməli, baxın, deyir ki, modemin sürəti 1 saniyədə deyir ki, 28.800 bit saniyə məlumat ötürür. 1 saniyə, bax bit saniyə o deməkdir burada. Bu gördüyünüz burada bit saniyə sözü var ha. Bit saniyə, yəni 1 saniyədə bu qədər bit məlumat ötürür. Bu aydındır. Hə, indi bizdən soruşur ki, 1 saniyədə nə qədər ötürür? Deməli, elə bu özü qədər ötürər, da düzdür mü? 1 saniyədə bu özü qədər ötürər. Hə, biz burada cavablarımız bitlə yoxdur. Baxın, elə 8-ə böldük ki, bitdən bayta keçmək üçün 2 üstü 3-ə bölməliyik də. Kiçikdən böyüyə 2, b, b yadınızdadırsa. Kiçikdən böyüyə bölürdük. 8-ə bölən kimi A variantındakı 3600 bayt cavabını aldıq. Aydın oldu. Beş 60 kilobit saniye sürətlə işləyən rabitə kanalı vasitəsilə hər hansı məlumat 160 saniyə müddətə ötürülə bilər. Sürəti 8 dəfə artırırıq. Göndərilən informasiya həcmini 4 dəfə azaldırıq. Verilmiş informasiya necə saniyəyə ötürülmək olar? İndi burada bu sual rahat görsənməyəcək. Belə qoyun bir saniyə. Mən orada da WhatsApp-ımı açmaq istəmirəm. Orada adlara falan görə ekranda qeyd olunur. Bu sualı mən belə deyim sizə. Belə bu formada deyim. Başa düşməsəz, mən bunu yazılı şəkildə atarım. Baxın, burada
560 kilobit diye düzdü mü? Saniye süratle işleyen rabıta kanalı vasıtasıyla her ansı malumat 160 saniyeye ötürülür. Biz burada bir saniyede ve tenasübü ne tar bunun? 560 kat seçin bir yazın bir saniye. 160'ı da birin altından yazın. 560'ın aşağısına x yazın. Bunu başa düştünüz. Size saniye ben burada boş bir PDF atayım. Hele bu derse ait değil mi Elma? Bu formadadır. Size saniye diyeyim. Bak diye ki 560 kilobit kilobit 560 kilobit bir saniyeydi. Düzdün mü Elma? Sualda belədir. 160 saniyedir ötürülür. Buradan biz neyi tapırız? 160 saniye həcmi tapırız. Düzdün mü? Bak buradan x beraberdi. Bu kısa formada yazım özür dilerim inşallah seyirler etrafı 160. Bunu tabi yazıp siz ötürülen informasyonun hacmini tapırsınız. Ne kadar informasyon ötürülür. Sonra deyir ki sureti 8 defa artırırıq. Bu 560'ı vurursunuz 8'e. Bak. Ver. Bu 560'ı 8'e vurursunuz. İnformasyon hacmini 4 defa azaldırır. Bak burada x'ten aldığınız cevap var ha. X'ten aldığınız cevabı 4'e bölürsünüz. Buradan aldığınız cevabı 4'e bölürsünüz. Size saniye benden ekran gitti ha. Böyle 4'e bölürsünüz sonra buraya x yazırsınız. Aydındı. Sonra buranın x yazırsınız. Birinci bak bu aldığınız cevabı bu cevabı alın kilobitle. Sonra bunu 4'e bölün. Bak buraya yazın bu hisseye. Baba daire çektiğim hisseye. Sonra bunu 8'e vurduk mu bu formada? Bu 1 kalır burada. Sonra x'i buraya yazın. Siz cevabı almasanız, ben gelin defa derste bunu PDF formada eleyip buraya atıp burada izah ederim. Olar mı hele? Ha, böyle zannederim ki başa düşmediniz ama. Düz deyirəm yoksa? Ben dersten sonra onu gruba yazıp atsam. Değil. 100% narahat olmayın. Siz sağ olun. Demeli. Burada. Demeli 3 megabaytlık ses faili, 200 megabaytlık şekil faili ve 2048 baytlık metin faili birlikte neyse kilobayt yer tutar. Bunu bize bu formada bir tane götürelim. Bir saniye. Üçünü de götürelim. Bak 3 MB'lık ses faili. En ahırda bizden ne soruşur? En ahırda kilobaytla soruşur. Düzdü mü? Bakın hamısını en yakışı var yani kilobayta çevirip yazmak. 3 MB'ımız ne olur? 3072 kilobayt. Vursanız özü de görersiniz. 200 de ona vururuz. 200 kilobayt. 2048 baytımız da neyse kilobayt? 2 kilobayt. 7 2 3272 A variantı. Nəzəri olaraq 480 bit saniyə sürətlə işləyən modem 360 baytlıq informasiyanı nə qədər vaxta ötürə bilər? Baxın, bak yenə yazırıq. 480 bit saniye deyir. Bak, bu deməli 1 saniyeye 480 bit ötürür. Bizden soruşur ki, tənasübdə de aydın məsələdir ki, eyni ölçü vahidlərin bir-birinin altından yazmaq lazımdır. Neçə, nə qədər vaxt, bak, vaxtı bilmirik. Vaxtımız x'dir. 3600 baytı da yazırıq. Amma vuraq 8'e. Niyə? Çünki burada bitlə verib cavabımız. 480 bit olduğu üçün bunu da mütləq bitlə yazmalıyıq. Yoxsa cavabımız doğru alınmaz. X bərabərdir 3600 vurulsun 8 bölünsün 480. Bunlar ixtisar gedər sıfırlar. Burada 1 qalar, burada 6 qalar, burada da cavab 60. 60 saniyə və yaxud da 1 dəqiqə Y variantı.
Yani. Böyle yazabilirsiniz daha. Tenasip kur. Böyle. Böyle ondan yazabilirsiniz. Onu diyelim. Valla saçmamak için en güzel tenasip değil. Tenasip çok sadedir da melme. Tenasipte her belediyim diyeyim. Bütün verilenleri böyle. Bak 480 bit saniye. Bu o demek ki bir saniyeye 480 bit ötürür. Görsen mi? Görsen de yoksa bir saniye ekranı yeniden paylaşayım. Olur herden bir. Bir olanda gelir yeniden. Hele internet sahibi olanda gelir. Ben yeniden paylaşanda gelir. Geldin ben, ha. Bakın 1 saniye 480 bit. Bak, bu zaman 1 saniye. Hamsının öz karşısına yazırsınız. Ok işareti seçsiz veyahut da bir düz xətt seçsiz fark eləməz. Olur 480. Bakın sonra bize deyir ki 3600 baytlıq. Bak vaxt buradır. Vaxt deyək da bu kart sözünü oxşadı. Vaxt dəsin. Vaxt. Vaxt buradadır. Həcm də buradadır. Həcmin altından, vaxtın altından. Həcm nə qədər? 3600. Yazdınız bunu bura. Amma vuraq 8, yəqin ki bunu bildik, bitə çeviririk. Bizdən də tələb olunan vaxt, digər bu qədər informasiya, bit informasiya. Neçə, nə qədər vaxt? X. Sonra bunları çarpaz vururuq bir-birinə. X vurulsun 480, 480 saniye. Vurulsun X bərabər 3600. Vurulsun 8. X bərabərdir. Buradan sadə üsuldan 3600 vurulsun 8, bölünsün 480. Aydın mı bir de bu formada? Bölünsün 480. Eyni kaydadır. Burada hamısını tam aydın olarak görürsünüz da birbirine ne deyil, ne deyil, belə deyil. Aslında siz de riyaziyatçısınız, değil mi? Yani informatika riyaziyat, belə deyim de kardeş. Siz de riyaziyatçısınız. Deməli 222. Modemin sürəti 44.800 bit saniye olarsa 1 saniye ərzində nə qədər informasiya ötürmək olar? Yenə eyni verdiyini soruşur. 44.800 bit saniyədirsə deyir 1 saniye nə qədər ötürmək olar? Elə bunun özü qədər. Sadəcə amma ölçü vahidini elə o formada verməyib deyə bölürük. 44.800-ü bölsək 8-ə 5600 bayt. Baxın C variantı. C variantı. Deməli 222 220 üstdən sonra şey seç. Bəli. 223 verilənlərin ötürülmə sürəti 128 min bit saniyədir. 625 kilobayt həcmi fayl neçə saniyə ötürmək baxın müəllimə bayaq siz dediniz tənasib. Yəni bax tənasib qaydasından keçsə çox sadə taparıq. Bax bunu 128 min nə qədərdir 1 saniyəyə? Baxın 625 kilobayt 625 həcmin altından yazıram, vaxtın altından. Kilobayt. Buraya yazım hələ ki çaşmamaq üçün. Bu neçə saniyədir? X saniyə. Burada X-i tapırıq. Sadəcə, yəni çarpaz vururuq bir-birinə. 128 min vurulsun X bərabərdir 625 kilobayt. Nə olar? X bərabər olar. 625
Vurulsun 2 üstü 13 kilobayttan biter çevirme. Bölünsün 2 üstü 7 vurulsun 1000 yazabilirim mi? 128 mini. Bu formada yazsa daha rahat olur. Bunlar ihtisarcı değer. Burada kadar 2 üstü 6. Evet, yine de kalkülatörden istifade edebiliriz. Zaten imtihanda da icaza verecekler. 625 vurulsun 64 bölünsün 1000. Cevabımız 40. Var mı? Diye var yani. Sonra 5 saniye ərzində 350 kilobayt informasiya ötürən modemin sürətini kilobit saniye ilə ifade edin. Bak artık burada əksinədir. Burada ötürülən informasiyanın həcmini verir və neçə saniyə ötürüldüyünü verir. Bizdən modemin sürətini soruşur və kilobitlə soruşur. İndi burada tənasib quranda 350 vurulsun 2 üstü 13 kilobitlə soruşur. Zaten bir de saniye modemin bir 350 bunu saniye deyir ötürür. 5 saniyeye. Bize lazımdı. 1 saniyeye ne kadar ötürür? Ne kadar olar? X. X beraberdi 70 kilobayt. Bəli. İni çevireceğim mənim. Çevireceğim mənim. Bir dakika tələsməyin. Çeviririk. Çeviririk mənim. Bayt'tan da bitə keçən zaman neçəyə vururuq? X bərabərdir. Bayt'tan bitə keçən zaman 2 üstü 3'ə. Böyükdən kiçiyə vururuq. 70. Vurulsun 8. Cevabımız 560. B variantı. Yaxşı mən dəqiqə silim, yenidən yazım. Baxın, deyir ki, 5 saniyə ərzində 350 kilobayt informasiya ötürülüb. Baxın, 5 saniyəni yazdıq. Qarşından xəttini çəkdik. 350 kilobayt informasiya ötürülüb. Bizdən soruşur ki, modemin sürəti nə qədərdir? Amma kilobitlə tapın. Birinci biz modemin sürətini kilobaytla tapaq elə. Modem 1 saniyədə nə qədər ötürər? O 5 saniyədə 350 isə 1 saniyədə nə qədər olar? X olar, düzdür mü? X. X-i biz buradan tapdıq neçə? 70 kilobayt. Sadəcə burada kilobaytdan kilobitə keçəndə böyükdən kiçiyə vurma qaydası. Böyükdən kiçiyə vuranda nə edirik? 70-i vururduq 2 üstü 3-ə. 560 kilobit. Cavabımız kilobitləndir. Sadəcə burada 560 yazıb qarşısına kilobit yazmayıb. Artıq yuxarıda verdiyi üçün. Aydındır. Bəli. Əlbəttə ki, sadəcə indi belə deyim sual mənimə, örgəşdiyimiz bir yol olur bəzən. Yəni, bəli. Yaxşı edirsiniz, problem böyle. Hər olur problemli eyni şey eyni kaydı her ikisinde eyni cevap her ikisi de eyni yoldu demeli burada ne sen işledik bir 224 225 500 kilobayt informasyonu 2 saniyeye ötüren modem 50 megabaytlık məlumatı neçə saniyeye ötürür? 500. Burada iki tərəfli de bir dəqiqə. İki tane iki yol geçecek burada. Birinci qaydamız olacak. 500 kilobayt informasiyanı 2 saniyeye ötürürse 1 saniye 1 saniyede ne kadar ötürür? Onu tapmak lazımdı. Bunu 500
Değil. TL dolar, o formada dolar. Ama burada belə deyim, bəzi şərtlərdə bəli qayıtmaq lazımdır. Bəli qayıtmaq lazımdır. Baxın, bəzi hallarda çaşdırıcı suallar olur. Ona görə bu qaydanı həmişə belə deyim də bu siz deyən kimi getmək olmur bəzi hallarda. Bunu belə deyim, ən sadə yolu budur ki, 500 kilobaytın 2 saniyə ötürsə 1 saniyəsini tapırıq, 1 saniyə nə qədər ötürür. Sonra 50 megabaytlık məlumatı 2 saniyə ötürər, onu tapırıq. İndi siz deyən kimi gedək, bu formada da gedək. 50 kilobayt 2 saniyədirsə, 2 saniyədirsə, 500 megabayt, 500 megabayttan kilobayta keçəndə, kilobayttan megabayt arasında 210 əlaqə var. Böyle bu formada değişti de yalnız. Sadece elbette eyni ikisine de düz alınır. Farkı yoktu. İkisine de düz alınır. Belli belli ikisine de düz alınır. Farkı oldu ki mən birinci ha, bu 50 50 bura ben. Bir saniye buradan x tapaq 500 aşağı düşür 50 vurulsun 211. Bu gedir, bu gedir. Bu da bir kalır. Burada da 10 kalır. 204 tam onda 8. C var yani. Sadece ben burada demek istediğim oydu ki burada bir saniye de tapmağı öğretmek istedim. Olsun. Şimdi karşıda o sual, o tipli suallar var. O tipli suallar olan da onu diyorum. Hiç olmaz. Yani eyni yoldu. Bu yol elbette ki daha rahat. Ama bazıları var ki, mesela şunda çalışmanın ve misalın şartından asılı olarak bu yol uygun olmuyor. Bazı sorular ben görmüşüm eyni. Yani bizden bir saniyeni soruşur. Bir saniyede ne kadar olduğunu soruşur. Ha, bir dakika. Translate. 226. Diyor ki, sureti 100 2400 bit saniye olan modem 1250 kilobayt həcmli informasiyanın müəyyən müddəti ötürür. Bu bayaq müəllimə deyən suallardan deyilir. Modemin sürətini 2 dəfə artarsa eyni həcmli informasiyanı ötürmək üçün tələb olunan zaman nə qədər az olar? Baxın, 2 üstü 10 vurulsun 100 yazmaq olar mı bunu? Bəli. 1 saniye, 1 saniye. Demek bir saniye budur. 100, 1250 kilobayt da 1250 vurulsun 2 üstü 13. Neçə saniye ötürürsün onu tapırıq. X beraberdi. 1250 vurulsun 2 üstü 13. Bölünsün 2 üstü 10 vurulsun 100. Toplar ixtisar gedər. Burada qalar 8. Gəlin kalkulatordan yazaq bunu. 1250 vurulsun 8 bölünsün 100. Cavabımız nesi oldu? Elə 100 özü. Bərabər 100. Bu 100 saniyəyə ötürülmüş deməli. İndi nə deyir? Modemin sürəti 2 dəfə artarsa. Modemin sürəti əvvəldən neçə idi? 102.400 idi. İndi deyir ki, 2 üstü 11 vurulsun 100 olarsa. Bu modemin 1 saniyədir. Bir saniye. İki defa artarsa eyni həcmli informasiyanı ötürmək üçün tələb olunan vaxt nə qədər az olar? Eyni həcm nə qədər idi? 1250 vurulsun 2 üstü 13 yenə x-dir. X-i buradan tapırıq bərabər neçəyə? 2 üstü 11 vurulsun 100 bölünsün 1250 vurulsun 2 üstü 13-ə. Burada ixtisar gedər, burada qalar 4. İndi 1250 vurulsun 4 bölünsün 100. Cavabımız neçə alındı? 50. 50 saniyədir. Nə qədər az olar? Nə qədər az oldu?
50 saniye. Bəli. Bəli, 50 saniye. Bəli. Bəli, bəli. Bir dəqiqə, iki dəfə artırılarsa. Sizin aldığınız birinci bu 100, bu 100, bu 100. Demeli olur nə? Bir saniyede ötürülen informasiya olur, düzdür mü? Yoksa yok. Yok, yok, bir saniyede yok. Bu 100, bunun demek 1250 kilobaytın ötürüldüğü informasiyanın ötürüldüğü zamandı. Modemin sürati iki defa artarsa bəli eyni şeydi. Eyni şeydi bəli. Bəli, eyni şeydi. İkiye bölseniz de alınan cevap eyni şeydi. Bəli. Mən sadəcə bunları qurmaqda məqsəd nədir? Yəni, dediğim, kısa yollardan deyə bilərəm. Sadəcə başa düşürsün, anlaşılsın. O cəhətdən yani fikirləşib kısa yollardan, fikirləşib belə deyim də kalkulyatordan tez-tez bölüb də yazmaq olar. O imtahandadır. Amma bu formada məsəl üçün siz bir abituriyent hazırlayanda və yaxud da ki, MİQ-ə bir müəllim hazırlaşdırsanız, müdavimiz olsa, siz ona hamısını izah eləməlisiniz ki, niyə belə oldu, nədən belə oldu. Ən inceliklerine kadar. Cumhur müəllim bize, bəli. Bəli müəllim. Bəli, eyni qiymət alınca. Fərqi yoxdur müəllim. T-ni tapırsınız, bəli. T-ni tapırsınız. Zaman tapırsınız. S həcmdir. V surətdir. T zaman. Bu surət. 102.400 gördüyünüz var ha. Bu surət. Bəli. Devam edelim artık. Demeli 200 neçəni yazdıq axırıncı 226 ben. Sadece mən yine dediğim kimi biz Gülmür müəllimizə ders kesende tam incəliklərindən, ayrıntılarından da başı salırdı, kısa yollarını da deyirdi. Ama mən özüm de xoş deyirəm ki, ayrıntılarından getməyi. Mən belə vərdiş edəmişəm, belə bu formada da gedirəm. Yani o, belə deyim, sual geldiği zaman ancaq sadə yola qaçmamağa çalışıram. Çünki həm elə olanda çaşma riski daha çoxdur. Tabi imtahanda olsun belə. 100% əmin olmadığımız bir yol olanda çaşma riskimiz daha. Ama bu yolda çaşma riski demək olar ki, yoxdur. 2-3%-ə bərabərdir. O 2-3% ondan irəli gəlir ki, biz hansısa bir şey orada vurmada, bölmədə, çıxmada nəsə bir səhvlər edəyərik. 75 MB tutma malik fayl müəyyən mübadilə kanalı ilə saniyədə 2500 kilobit sürətlə ötürülür. Bu zaman ərzində 1200 kilobit saniyə sürətlə digər mübadilə kanalı ilə neçə megabayt tutma malik fayl ötürmək olar. Yenə mən bunu iki mərhələli yazacağım. Baxın, 75 MB tutma malik fayl müəyyən mübadilə kanalı ilə saniyədə 2500 kilobit sürətlə ötürülür. Deməli, 2500 kilobit daha bu. Kilobit bir de buraya yazaq. Kilobit bir saniyede. 75 megabayt. 75 megabayt ise x saniye ötürülür. Gəlin demeli 2500 kilobiti 2500 kilobit ile biz megabayta çevirerek göre rahat çevirir. 2500 kilobit. Bitten bayta geçen zaman 2 üstü 3'e bölürdük. Düzdür mü? 2'den bölüye bölürdük. Kilobitten, kilobayttan artık bu olacak byte. Kilobayttan megabayta kesen zaman ise yine 2 üstü demeli 10'a bölürdük. Yine burada kesir xətti 1 bölünsün 2 üstü 10 kalırdı. Yani beraberdi 2500 bölünsün 2 üstü 13. Bu büyük bir rəqəm alındı. Gəlin
10 işte megabayttan çok saniye 75 bırak 220 yok 23 yok onu da bite çetir. Çulobayta kesen de 200 ona vuranda kilobayt yok 213 yok. Megabayttan çulobayta kesir. 200 ona vururuz. Sonra kilobayttan sonra bunu vururuz 203'e. 75 vurulsun 213. Yağınç bu aydın olduğu x beraber diye yazar. 2500 aşağıda kalır. 75 kurulsun 213 burada. Burada ihtisar gelir. Burada 1 kalır. Burada 100 kalır daha doğrusu. Burada 3 kalır. Ele bu formada da yazar. 3 vurak 213 bölünsün 100. Bu bizim neyimiz oldu? Saniyemiz. Aldığımız demek 75 megabayt bu kadar saniye ərzində ötürülür. İni ne deyir bize? Deyir ki bu zaman ərzində bak bu zaman ərzində 1200 kilobit saniye sürətlə digər mübadilə kanalında saniye buranı silək burada yazar. Baxın bu zamanı yazaq bura 3 bura 213 bölünsün 100 x'di. 1200 kilobit saniye süratle 1200 kilobit. 1200 kilobit. Bu ise 1 saniye. Bir yok. Yok yok. Tersine yazdım. Bir bura. Bir bura. Saniye. Saniyenin altına yazmadı. Yok. Ben sef yazdım. 2500 1200 bura burada 1. Ha, burada x'i tapanda bunları birbirine vurmalıyız. Ama burada bakın bizim aldığımız cevap kilobitini bize ne megabayt soruşur. Yaxşı böyle tapa 1200 vurulsun 3 vurak 213 bölünsün neçe 100. Bunlar ixtisar gider. Burada cevabımız kalır 36 vurulsun 2 üstü 12'nin çavuranda 36 buradan aldım. 23 ediyorsa 13 idi bu. 13 ha 13. Bu nedir? Kilo bit. Kilo bitten de megabayta geçen de bitten bayta geçen de 2 üstü neyse bölürdük. Demek 3'e. Burada kalır 2 üstü 10. Kilobayttan megabayta geçen zaman 2 üstü 10'a bölürdük 36 özü kalır. Tezden 2 üstü 10'a bölürdük. Cevap kalır 36. B variantı. Biraz karışık oldu. Kimse sualı varsa buyursun. Yaxşı mənim. Başka? Ümumiyyətlə başa düşmeyen varsa baştan başlayaq. Yok bir dənə son. Ümumiyyətlə. Olur. Baxın, bak burada deyir ki 75 megabayt tutma malik fayl müəyyən mübadilə kanalı ilə saniyədə 2500 kilobit sürətlə ötürülür. Baxın, bak 2500 kilobit sürətlə ötürülürsə 2500 kilobit 1 saniyədədir. Bak buraya yazılıb 1 qarşısına. Ümumi tutumu da 75 megabayt. 75 megabaytımızda x olur. Bunu başa düşdük. Bu iş sana başa düştü. Zahmet olmasa o sual olan. Ben. Bak sonra Melma geldik burada biz 75 megabaytı çevirdik neye? Kilobite. Çünkü burada kilobiteydi. Bunu çevirende megabayta gördük ki yaxşı rəqəm alınmır. Boşa gəlməz rəqəm alınır da. Belə deyim ki, nə deyim, çətin bir rəqəm alınır. Sonra 75'i çevirdik kilobite. 213'e vurduk. Buradan x'i tapdıq. Bak bu x'in cevabı. Bura şimdi diz başa düştüm daha hala.
Sonra diye ki bak bu zaman ərzində, bak bu zaman. Bak buranı görürsünüz bu zamandır, bak bu saniye deyir. Bu zaman ərzində deyir ki, bu zaman ərzində 1200 kilobit saniye sürətlə digər mübadilə kanalı ilə neçə megabayt tutma malik fayl ötürmək olar. Bak saniyemiz budur. Deyir ki, bir saniyədə 1200 kilobit ötürürük. Bəs bu qədər saniyədə nə qədər ötürərik? Bak, bu qədər saniyədə. Baxın yazdım bura 1200 saniyədə 1200 bir saniyədə daha doğrusu 1200 kilobit ötürürük. Bəs bu qədər saniyədə bak bu saniyə budur. Bak bu qədər saniyədə nə qədər ötürərik x. X-i də buradan hesabladıq kilobitlə aldırdıq cavabı. Sonra megabaytla soruşduğu üçün megabayta çevirdik. Cavabı aldıq 36. İndi biraz aydın oldu, yoxsa yenə bayaq kimi qaranlıq qaldı mənim. Baxarsınız, yenə də olmasa deyin. Mən olsaydım amma başa düşməmiş əl çəkməz. Yəni onu deyim sizə. Deyin yazın məlum. Bizim qaydamız var da. Buyurun, buyurun. Bizim o birinci gündən qaydamız odur ki, bir qaydadan mən yazanda, digər müəllim başqa bir qayda deyirsə, o qaydadan da yazırıq. Kim hansını istəsə onu götürür. Biz birinci gün dərsə başlayandan bir dəqiqə buranı təmizləyin. Olur. O daha qısa olacaq. O yol daha qısa olacaq. Ama dediğim kimi o yolda çaşmaq, xəta eləmək daha zordur. Buyurun. Buyurun Arif Hanım, deyin. Evet, düstur formasında deyin. Bəli. Bəli. Mütləq dəyişməli. Düsturu çevirib mütləq çevirib yazsanız düz gələcək. Düz gəl. Yəni Arif müəllim idi bayaq səfərdə düsturdan deyən elə. Deyin yazaq. Deyin yazaq müəllim. Zəhmət olmasa deyin. Kim hansı yoldan istəsə. Bəli. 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 Mənim belə deyək da, belə deyək. Siz zəhmət olmasa deyin, pismasın. Mən bu formada yazmayayım. Mən yazmak istəmirəm. Sizin dediyiniz formada siz izah etməyə çalışın. Ola bilər ki, sizin izahınız mənimkindən qat-qat daha güclü oldu. Ona görə daha yaxşı başa düşdülər. Siz deyin, siz dediyiniz form. Mən öz bildiyim kimi yazmayayım da. Yəni siz deyin, mən yazım. Buyurun. Yavaş yavaş zəhmət olmasa. 75 bura. Her dəfə farklı səslər gəlir. Bilmirəm eyni müəllimdir deyən yoxsa. Sonra kısa formada deyin. Burada aldık temel cevap.
Bak buradan tatlığımız da var. Bu da tatlığımız bak bura. İlk bu T diğer. Rus'un minicik çobit. Bak müəllimlər bu formada değil. İstəsəz bu yoldan gidə bilərsiniz. İstəsəz tənasüb yolundan gidə bilərsiniz. Amma mən tənasüb yolunu heç birinə dəyişmərəm. Yani açığını deyirəm. İndi hamının özün bir seçdiyi yol var. Yani tənasüb yolunda çaşmaq, yəni 2-3 faiz ama burada çaşmaq 30-40 faizdir. Çünki həyəcan, stres, hərflərin mənasını itirmək, bayaq müəllim dediyi kimi, S-in nə olduğunu, V-nin nə olduğunu, T-nin nə olduğunu itirmək, nəticədə də gətirib səhv cavaba çıxarda bilər. Yenə məsləhətsin, hansından istəsəniz ondan gedə bilərsiniz. Hamısında eyni cavab alınacaq. Mümkün deyil ki, başqa bir cavab alsın. Eyni cavab, yəni bir sualın iki dənə cavabı və yaxud da üç cavabı ola bilməz ki, bir dənə cavab çıxsa ortalığı axırda. İnformasiyanın ötürülmə sürəti 1200 bit saniyə deyir. 3600 bit informasiyanın modemi nə qədər müddət ötürər? Baxın, 1 saniyədə 1200 bitdi. Deyir ki, 3600 bitiniz saniyədədir. X saniyədə. X bərabərdir buradan. Bunlar bölünür. Qalır cavab 3. D variantı. Evet. Buyurun. Biz birinci günden belə qərara gəldik. Ona göre bu form. Yani mənim için heç bir fərqi yoxdur. Biz birinci gün dedik ki, istəsəz suallara baxaq. Sonra müəllimlərin çoxu dedilər ki, ardıcıl olaraq gedək, ona görə biz bu formada gedirik. Amma mən dediyim kimi, bir bu dərsdir, ilkin anlayışlardır, bir də say sistemlərində bu qədər üstündə dayanabileceğiz. Digərlər zaten hesab tipli olmadığı üçün, bir Python'a qədər, hesab tipli olmadığı üçün, yəni iki dərsə, üç dərsə bir ümumi, yəni 200-300 sualı tamamlayabileceğiz. Yəni bunların belə işlənməyə amma sizin xeyrinizədir, çünki möhkəmlənir, daha çox göz yaddaşı da var, belə deyim. Yəni möhkəmlənir. Belə bir problem olmaz inşallah. Yəni ki, yaxşı olar, pis olmaz. Yəni sadəcə elə, yəni ki, siz birinci dərsdə olmamısınız. Birinci dərsdə müəllimlər bu qərara gəldilər ki, ardıcıl gedirik. Bizim 229-cu sualda cəmi neçə sualımız var? 200, səhv 90 neçə tane sualımız var? Çox güman ki, gələn dəfəyə bitirər yalanınızı. Çox güman. Çox güman gələn dəfə bitirir. Yo, hamısını işləyəcəyim, yani narahat olmayın. Bu İPC ilə beraber, İPC ilə beraber məktəb açsın, biz bələdçinin de işləməyə söz vermişik sizden yazdıqlarsa. Bələdçinin de bütün suallarını inşallah işləyəcəyik. Hamısını narahat olmayın. İnşallah. Yani ben kendi dəfə dediğim kimi biraz uzun soluq olmasın. Bir müəllimdən şifayətlənməyin. Yani ben Məhəmməd müəllim dərsinə qoşuram, digər müəllimlərə artık qulaq asmayın. Belə bir şey yoxdur. Yani ben ya özümü bir şey kimi göstermiyorum, bir ne diyeyim, öğrenci kimi göstermiyorum. Biz zaten birinci günden beri demiştik ki bizim burada maksadımız hamımızın birbirinden öğrenmemizdir. Yani diğer müəllimler de vardı YouTube'da. Mesela şu Cundur müəllimi. Cundur müəllimin kanalına. Ali. Yani Cundur müəllim yani çok savadlı, çok işini bilen bir müəllimdir. Ben onun tələbəsi olmuşum, belə deyim. Yani ben çok ümitsiz yanaşırdım informatikaya. Ben o insanı öğretti. Yani çok değerli insanlar. Allah ondan razı olsun. Yani çok yani ben tanım tanımayan bu kadar hürmet edipti. Yani çok şeyler edip daha. Şimdi yani eminim ki hamıya karşı eledi. Yani onu da bakma. Gülnur Tanrı verdi. Tanrı verdi ya va. Gülnur Tanrı verdi ya va. Yani YouTube'da kanalı var. Sonra Telegram kanalı var. Sonra nədir? Yani çok da bu Beletsi kitabın yazarlarından da bu böyle deyim. Beletsi kitabın yazarlarından. Yani ben bildiğimin 90% ona borçluyum böyle deyim. Yani 10% neredeyse özüm öğrenip onun dersine koşulmuştum ama 90% ona borçluyum. Yani sonra kimi diyeyim size ben? Gündüz müəllimin ders hazırlığı. Gündüz müəllimin dersi. Sonra ders olarak kim var? Süphan müəllim var.
bakabilirsiniz spam sayıp. Böyle spam müəllim dersine bakabilirsiniz. Sonra Afak müəllimə var, kainatın yazarı, kainat test bankın yazarı, ona bakabilirsiniz. Sonra magistrol grupu var, Əli müəllim var orada, ona bakabilirsiniz. Yani çoxdur, yani bir müəllimdən kifayətlənməyin. Onu demək istəyirəm. Devam edelim. Kitabın bir sayfası 3 kilobayt informasiya tutur. Çap sureti 512 simvol saniye olan printerde 100 sayfa kitabı ne kadar vaxta çap etmək olar? Deməli, kitabın bir sayfası 3 kilobayt yer tutar. Tutar ki, bu sayfadır. 3 kilobayt yer tutur. Sonra deyir ki, çap sureti 512 simvol. 512 simvol bir saniyede çap edilir. Bir saniyede. 100 sayfalık kitabı ne kadar vaxta çap etmek olar? Demeli, kitabın bir sayfası 3 kilobayt yer tutur. Çap sürəti 512 simvol. Demeli, ASCII'den gelir söhbət. 3 kilobaytı gəlin bayta çevirək. 3 kilobaytımız neçə bayt olar? 3'ü vururuq. 2 üstü. Ona 3072. 3072 bayt. Demeli, 3072 bayt bu demek ki bir sayfada 3072 simvol var. Bunu başa düştük. Kitabın bir sayfası 3 kilobayttır. Çap sureti 512 simvol olan saniye olan printerde 100 sayfalık. 100 sayfa vurulsun. Her sayfada ne kadardı? 3072. Neyse saniye olur. X saniye. X buradan beraberdi. 100 vurulsun 3072. Bölünsün neyse? 512. Burada beraber. Buradan 3 vurulsun 1024 demektir. 100 vurulsun 3 vurulsun 1024 512 bu getdi burada qaldı 2 600 saniye 600 saniyemiz de 10 dəqiqədir diye var ya. Aydın oldu yoksa bu da biraz düşündürücüdür aslında. Bəli. 600 saniyəmiz neçə dəqiqədir? 10 dəqiqə. Buradakı cavab çaşdırmasın, bu 600 dəqiqədir. Çünki bizim ölçü vahidimiz saniyədə, baxın 512 saniyə, 512 simvol 1 saniyədə. Bəli. Bir dəqiqəmiz. Bu belə də yenə də çaşmamaq üçün 600 saniyə x dəqiqədir. 60 saniyə 1 dəqiqə. Bunlar ixtisar gedər. Cavabımız qalır x bərabərdir 10 dəqiqə. Aydın oldu hamıya yoxsa? Burada 3072'ni bildiniz de hardan aldık? 3 kilobayttan aldık. Heç bir sistemi de Unicode veya da ASCII demediği için Unicode veya da başka sistem demediği için ASCII'ni götürdük. Bunu qeyd eləmişdik evveler. Bir de ki, mən qrupa yazıda yazmıştım. Bu hansı günler size uygunsa bir dana onun zahmet olmasa mənə deyin. Yani koşulmaz gördüm ki yani bu günlerim. Bir saniye. 14 nəfər. Bayağı 20 nəfər idi. Yarın girip hoş gelmeyenler çıxdı. İzahdan ha. Dərsdən yox. İzahdan hoş gelmeyenler ola bilər. Təbii halda bu. Deməli, akşamüstü daha müsait olur hamı koşulmağa.
İnşallah grupta yazın. Şey, hansı günler müsait? Ben mesela sizin kuru kulun dersizden tokuşmasın veyahut da başka müellimden hansı gün dersiz varsa onunla tokuşmasın. Yani ben her şey farkı yoktu. Akşamların farkı yoktu. Gündüzlerin farkı var ama akşamlarda fark yoktu. Her şey. 2-4'ten başka bunu demiştim. 2-4. Günden başka akşamlar ben farkı yoktu. Gün tayin edeyim hemen gün çeseyim. Olabilir mi ben de evde olmayan günüm veyahut da işim olan gün olur hemen günler tehlikeye salacak tabii ki. Başka günlerde problem yok. Yazabilirsiniz hansı gün istese 2-4'ten başka. İnternetin ötürme sureti 10 megabit saniye olarsa demeli 1 saniyede 10 megabitti. 600 megabayt informasyonu hansı vaxta indirmek olar? 600 megabayt. 600 megabayttan da bite çeşmeliyik. X beraberdi. 600 demeli bayttan bite keçəndə vuraq 8'e bölünsün neçəyə? Elə 10 idi, 10'a. Burada gedər bu 480 saniye. 480. Sualda səhvlik var ya müəllim. Sualda səhvlik var. 400 8 dəqiqə. Əslində bu belə olmalıydı. İnternetin ötürmə sürəti. Ne kadar vaxta indirmek yok da ötürmek olar demeliydi aslında. İndirmek yok, ötürmek. Ötürmek. Ve böyle bu tipte de suallar var ha. Ötürme sureti bu kadardı. Karşı tarafın indirme sureti ne bu kadardı. Şimdi bu tipte sual çıksa karşımıza izah edeceğiz. Bu tipte de suallar var. Sadece burada bu sözü indirme sözü yanlış olur. Sonra... Demek internetin ötürme sürati 2 megabit saniye olarsa yani 1 2 megabitin karşısında 16 saniyede. Bakın artık 16 saniyede soruşur. 16 saniye x. X beraber neyse 32 megabit. 32 megabiti de bitten bayta çeçek. Neçə olacak? 8'e bölürük. 4 megabayt. Y variant. Artık yalancı bu tipler rahat gelir diye ben üstüne suretten gidiyorum. Yani sual olan için değil. Demeli, ADSL bağlantısı vasıtasıyla verilenlerin oturma sureti 210 vurak 1000. Bir saniyede deyip bu kadar bit ötürür. Bu bağlantıyla failin ötürülmesi 5 saniye vaxt apardı. Failin həcmini müəyyən edin. Baxın, bir saniyede bu kadarsa, 5 saniyede de x'dir. Sadece bunu 5'e vururuk. X'i tapmaq için 5 vurulsun 1000 vurulsun 210. Failin həcmini müəyyən edin. İndi kalkulyatoru açaq buradan. Sıfırya 5000 vurulsun 1024. Bu aldığımız cevap bizim bitləndi. Baxın kilobayt verib burada. Kilobayta keçmək üçün bitdən kilobayta keçəndə bölək 1024-ə bir dənə də bölək 8-ə. 625 kilobayt elə cavabımız bu imiş. A variantı. Aydın da bu. Deyir ki, üzgüçülük hovuzunda 4 üzgüçülük cığırı var. Məşqçi uşağa məlumat verdi ki, o ikinci cığırda üzəcək. Verilmiş məlumatda informasiya miqdarını müəyyən edin. Burada 4'ü 2'nin qüvvətlərinə salırdı. 2 üstü 1 ve 2 üstü 2 arasında yerləşir. Bu 2 üstü 2, bu 2 biti buradan götürürük cavabımızı. 2 bit. Ve ikinci cığırda deyirsə yenə elə məlumatımız 2 bit yer tutar. Bəli.
Ben ümumiyetle böyle bir şey diyeyim. Bu testin hiçbir manası yoktur. İnsan yani malumatı bitnen veyahut da baytından ötürmüş. Malumdur da düzdür mü? Yani biz bir söz diyende məhsi mədi içi ikinci zıvır düzüm. Yani bunun ben birincisi bitnen veyahut da baytından ötürmü. Yani bu sual özünde mənasız. Mənasız diyende söhbet bu test kitabından getirir. Bütün kitaplarda var ama bunun bir mənası yok da. Bu sualın bir mənası olmalı. İkincisi de 3 bit deyənler neyin esasında değiller? Yaxşı. 4 tane üzgüçü çığırı var. 4 tane tutaçı üzgüçü çığırı var. Bunların her biri 2 bit informasiya. Düzdü mü? Bu da 2 bitti. Bu da 2 bitti. Bu da. Heh. Burada birinin ikinci de özür bu. 2 bit aldı da informasiya. 3 ardından aldılar. Yaxşı. Ne esasdan değiller merdiven? Ben. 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 O da 7 bit götürdü. Şimdi burada ders canlı belə deyim de açıqdır, ad səhmiyin, ama 11 dənə zəhmət olmasa mər şəxsi hansı müəllim deyirsə adını atarsınız. Görüm belə deyim daha o onun hakkında düşünmeye değer yoksa yok. Ben. Ha. Ha. O müəllimin dediği uygun gelmir de. Bir, dört üzgüçü çığırı varsa bize demir ki içerik say sistemine çevir veya tane. Belə bir şey desə ki, 4 ədədi kompüterin yaddaşına nə qədər yer tutur? Baxın, bir 4 ədədi, bax belə bir sual olsa, 4 ədədi kompüterin yaddaşına nə qədər yer tutur? Bax belə bir sual olsa, biz bunu əslində kompüter ikili say sistemindən işləyir deyə yaza bilərik 1 0 0, düzdür mü? 4 bu demək da 1 2 3 bit yer tutur. Bu əsasını götürə bilərik, amma bu da məntiqsizdir. Nəyə görə? Biz axı özümüz deyirik axı ki, bir simvol kompüterin yaddaşında ASCII-də 1 byte, Unicode-da 16, 2 byte veya da 16 bit yer tutur. Düzdür mü? Bu sual iki başlı sual olur. 4 bir dənə simvol sayılır mı? Düzdür mü? Bir simvol demək da. Yani bu məntiqdən götürsək aslında bir saniye barışlamış birbirine. Bir simvol kimi tanısaq, ASCII-də 1 byte-dır. Unicode-da isə 2 byte, düzdür mü? Ama bunu məntiqdən götürürük ki, testlerde. Yani 4 ədədi kompüterin yaddaşında, kompüterdə ikilik say sisteminden emal edir deyə 1 0 0-dır. Bu 3 bitdi. Bunlar 1 bit, 2 bit, 3 bitdi. Yəqin ki, bu aydındır. Yani bu məntiqdən bunu götürə bilərik. Ama biz burada bize demiyor ki ikilik say sistemi. Birincisi insan beyni ikilik say sisteminde işlemir. Yani insan beyni ikilik say sisteminde işleseydi yani onda biz diğer ki biz ikilik say sisteminde işleyirik. Biz burada 3 bit götürmeliyiz. Ve bir şey de var ki 4 üzgüçülü çığırı eğer onda biz 1 0 0 elip 3 bit götürürse onda biz 2'ni de ikilik say sisteminde çevirsek bir yanında bir tane sıfırdı yine burada 2 bit olur. Yine bir variantına cevap çıkarız.
Gündüz müəllimin izahını görən olub bu sualı nə cür izah edibsə? 2 bit verib. Mənim o digər yəni o kimdirsə bir dənə xahişim o bir dənə WhatsApp-da şəxsi adını yazarsınız. Yəni söhbət başqa bir şeydən getmirik. Bəzi adamlar gündəmə gəlmək üçün belə sualların üstündə oynayırlar. Əslində bu sual oynanılası da sual deyil. Ha. Bütün test kitablarında var. Ama tam mənasız bir sual. Deməli 234 neçəyə gedir? 239. 240-a çinmiş deyək bu günlük. 240-da saxlayarım inşallah. 239. Neyse yox. Neçəni yazırıq biz? Ha, 234 hələ. Diyelim ki, götürək yazaq. 3 tane sıxılsın. Deməli, şəbəkədə ötürmək üçün 512.000 simvoldan ibarət mətn hazırlanıb. Hər simvol 2 baytla kodlaşdırılır. Ötürmə sürəti 64 saniyədir. İnformasiyanın ötürülmə sürətini müəyyən edin. Baxın, deyir ki, 512, 209 vurulsun 1000. Ve her simvol 2 baytla kodlaşdırılır. Vurursun 2 bayt. Aydın da yağın ki 2 bayt. Deyir ki, ötürmə sürəti 64 saniyədir. 64 saniyəyə bu ötürülür. 64 saniyə. İnformasiyanın ötürülmə sürətini soruşur. 1 saniyə deyir, nə qədər ötürülür? 1 saniyədə x. Bak bu mətnin həcmidir. Bu deyir bu həcm 64 saniyə ötürülür. Ötürülmə sürətini tapın. Ötürülmə sürəti 1 saniyədəki vaxt. X bərabərdir 209 vurulsun 2 vurulsun 1000 bölünsün 206. Bunlar ixtisar gedir. Yuxarıda qalır 2 üstü 4, yəni 16.000. Deməli, bu nə idi? Cavabımız baytla mı? Var belə bir cavab. Hə, B variantı. Yəni biraz vaxt da gecikdi. İstəsəniz bitirə bilərik ha. Mən yəni sıxıntı varsa, nəsə bir çətinlik varsa, belə artıq saat 12-yə qalıbdı. İstəsəniz amma 240-a kimi tamamlayaq. Elə yaxşı. Onda bu da 234-də bitirək. Gələn dəfə də tamamlayarıq inşallah.